Şamaxı Avropa Liseyində vətənə 5 şəhid verən məktəb adlı anım tədbiri keçirilib. Qarabağ müharibəsi zamanı qəhrəmancasına şəhid olmuş məktəbin 5 şagirdi Cavanşir Valayev, İsabala Atakişiyev, Azər Rəhmanov, Cavid Abdurrahmanov və Nazim Zəkəralıyev haqqında məlumatlar verilib. Onların vətənə sevgisindən və şücayətindən danışılıb. Şagirdlər Azadlığa gedən yol adlı bədii kompozisiya ilə çıxış ediblər. Mənim qardaşım şəhid Nazım Zəkəriyev, onun oxuduğu məktəbdə onu yad ediblər. Müəllimlərə və şagirdlərə dərin təşəkkürümü bildirirəm. Şəhidlər ölməz, vətən bölünməz. Allah şəhidləri rəhmət eləsin.